Fevralın 5-i 6-sında Azərbaycan ərazisində yeraltı təkanlar qeydə alınıb. Fevralın 5-də yerli vaxtla saat 23:31-də Birqulu stansiyasından 11 km cənub-qərbdə İsmayıllı ərazisində zəlzələ olub. Respublika Seismoloji Xidmət Mərkəzinin məlumatına görə zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5-3 bala qədər hiss edilib. Əsasən dağıntılar Şamaxı rayonunda qeydə alınıb. Fevralın 6-sında yerli vaxtla saat 02:34-də Birqulu stansiyasından 8 km cənub-qərbdə İsmayıllı rayonu ərazisində 3 bal gücündə zəlzələ baş verib. Daha bir yeraltı təkan yerli vaxtla saat 04:25-də qeydə alınıb. Hadisə nəticəsində xəsarət alanlara təcili tibbi yardım göstərilib və onlar evə buraxılıb, insan tələfatı qeydə alınmayıb. Fevralın 7-sində Prezident İlham Əliyev zəlzələnin baş verdiyi Şamaxı rayonuna gəldi. Fövqəladə Hallar Naziri General-Polkovnik Kəmaləddin Heydarov və Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov dövlət başçısına fevralın 5-də və 6-sında təbii fəlakətin törətdiyi fəsadlar barədə yerində məlumat verdilər. Şamaxı rayonunun Salman Mümtaz küçəsindəki Rasim Həsənova məxsus 33 nömrəli evdə olan Prezident İlham Əliyevə məlumat verildi ki, 2 mərtəbəli 5 otaqlı evin 2 otağı tamamilə dağılıb, ev qəzalı vəziyyətə düşüb. Yeni ev tikiləcək. Xoşbəxt olun. Narahat olmayın. Allah sizə uzun ömür, can sağlığı. Narahat olmayın. Ailəyinizlə xoşbəxt olasınız. Allah o bir oğlunuzu gözdə sıraq eləsin. Çox sağ olun, çox sağ olun. Müvəqqəti olaraq. Nə yaxşı siz varsınız. Çox biz sizinlə qürur duyuruq. Evi biz bərpa edəcəyik, yenidən tikəcəyik. İndi müvafiq göstəriş verilmişdi. Fövqəladə Hallar Nazirliyi bilənlə Şamaxıdadır. Çox kömək eləyirlər. Bütün deməli, xahişlər, sifarişlər nəzərə alınır. Evlərə baxışlar keçirilir. Haradakı bərpa etmək mümkündür, bərpa ediləcək. Haradakı mümkün deyil, yeni ev tikiləcək. Dövlət bu işi öz üzərinə götürür və əlbəttə ki, bu evin bərpası məncə mümkün deyil. Bir ev tikilənə qədər bəli, cənab prezident, deməli, icra hakimiyyəti ilə birgə, deməli, kimin ki imkanı var, həyətində başqa bir yer var, orada məskunlaşacaqlar. Qalanlarını rayon icra hakimiyyətinə birgə vəziyyətə yerləşdirir. Və sizin tapşırığınızda, cənab prezident, artıq dünəndən 73 evə baxış keçirilmişdir. Bunlardan 26 qəzalı. Hələlik, amma müraciətlərin sayı çoxdur, 750 müraciət olunubdur. Onlara 10 komissiya Şamaxı rayonunda, 2 komissiya Axsu və 2 komissiya da İsmayıllı rayonunda işləyirlər və komissiyaların sayını artıracaq ki, bu sizin tapşırığınızı daha tez icra edir. Tezliklə bu ev yenidən tikiləcək və müvəqqəti olaraq bütün lazımlı köməklik göstərilməlidir. Tapşırıqlar verilib. Allah şey olan biraz. Yəni siz narahat olmayın. Çox sağ olun. Sağ olun. Sonra Prezident İlham Əliyev Vidadi Məmmədov küçəsində Mailə Quliyevaya məxsus 7 nömrəli evdə oldu. Bu evin bir otağının divarı zəlzələ nəticəsində tam dağılıb və ev qəzalı vəziyyətə düşüb. Qeyd edək ki, baş vermiş zəlzələ nəticəsində Fövqəladə Hallar Nazirliyinin və rayon icra hakimiyyətlərinin nümayəndələrindən ibarət birgə komissiyaya 750 müraciət daxil olub. 73 evə baxış keçirilib. Şamaxı rayonunda 26 evin qəzalı vəziyyətdə olduğu müəyyən olunub. Həmin evlərdən biri də rayonun Səttar Bəhluzadə küçəsində Vüqar Teyfurova məxsus 10 nömrəli evdi. Bir mərtəbəli kürsülü evin otaqlarından biri tamamilə dağılıb. Çünki həmişə xalqının ağır günündə, xalqının yanında dəstəyi olan prezident Şamaxıların bu təbii fəlakət zamanı yanında olacağına çox-çox inanırdı. Nə yaxşı ki varsınız. Halda göstərdiyiniz dəstəyə görə, köməyə görə sizə həmişə minnətdarıq. Çox sağ ol deyirik. Nə yaxşı bizim prezidentimizsiniz. Biz sizinlə fəxr edirik. Həmişə sizin yanınızdayıq. Həmişə sizə inanırıq. Azərbaycanın gələcəyinin etibarı əldə olduğuna inanırıq və biz bunu görürük. Bir daha bugün bunun sübutudur. Çox sağ olun ki, varsınız. Çox sağ olun. Allah razı olsun. Bilirsiniz ki, Şamaxıda mən
tez-tez oluram, dəfələrlə olmuşam burada, yaxşı tədbirlərdə bərabər iştirak eləmişik, açılışlarda, infrastruktur layihələrinin, sosial obyektlərin, kənd təsərrüfatı obyektlərinin açılışlarında olmuşuq və Şamaxının inkişafı daim diqqət mərkəzində. Çox sağ olun. Təbii ki, belə hadisə baş verəndə mən mütləq burada olmalıydım. Sizin yanınızda biz ona inanırız. Sağ olun. Növbələr sizə öz dəstəyimi göstərim, digər tərəfdən vəziyyətlə tanış olun. İndi dağcılar var. Xoşbəxtlikdən heç bir bədbat hadisə baş verməmiş. Heç bir insan olmamışdır. Ona görə bu böyük xoşbəxtlikdir. Və onu da bildirməliyəm ki, qısa müddət ərzində bütün evlər ya bərpa ediləcək, ya da ki, hansılar ki qəzalıdır, onlar yenidən tikiləcək. Çox sağ olun. Komissiya işləyir, Fövqəladə Hallar Nazirliyi dünəndən buradadır, yerli icra hakimiyyəti də işləyir. Hələ ki, bu vəziyyətdən əziyyət çəkən vətəndaşların məskunlaşması ilə bağlı məşğuldurlar. Eyni zamanda tezliklə binaların, evlərin bərpası, yenidən tikilməsi nəzərdə tutulur. Müvafiq sərəncam imzalanacaq, prezidentin ehtiyat fondundan vəsait ayrılacaq. İndi yüzlərlə müraciət var. Hələ ki, mənə verilən məlumata görə 70-dən çox müraciətə baxılıb və müvafiq aktlar tərtib edilib. Onlara açıq tərtib olunubdur. Və bu aktlar əsasında bütün təmir bərpa işləri aparılacaq. Vətəndaşlar narahat olmasınlar. Azərbaycan dövləti həmişə öz vətəndaşının arxasındadır. Biz bu dəstəyi gördük. Biz də sizin arxınızdayıq. Hamımız. Biz bu dəstəyi gördük, sizdən də gördük. Mehriban xanımdan da gördük. Bizim çox sağlığımızı çatdırarsınız. Çox böyük o könüllüləri göndərilər, dəstək oldu. Nazirlə gördük, rayon rəhbərimizlə gördük, gecə ilə yanımızdaydı. Çox sağ olsun, çox sağ olsun. Ona görə də əhali tam sakit oldu. Cənab prezident. Yerli hakimiyyət, bütün evləri gecə yarısı gəzər. An çəkdi ki, yanımızda idi. Ona görə heç bir narahatçılıq yoxdur. Çox sağ olun. Sağ olun ki, varsınız. Sağ olun ki, xalqı bu qədər sevirsiniz. Sağ olun ki, xalqa bu qədər dəstəksiniz. Dəstəyinizə görə. Çox sağ olun. Sizinlə çox qürur duyuruq. Prezidentimizin belə qayğı keçdiyi ilə, xalqa xidmətlə çox qürur duyuruq. Mən də sizinlə qürur duyuram ki, hətta belə ağır günlərdə siz nikbinliklə yaşayırsınız və inanırsınız ki, Azərbaycan dövləti, İnanırım. Azərbaycan hakimiyyəti həmişə sizin arxanızdadır. Çox inanırım. Etibarı əldədir. Azərbaycan etibarı əldədir. Çox sağ olun. Və həm könüllülər, həm yerli icra orqanları, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları bunların bir amalı var ki, vətəndaşlara kömək eləmək. Tezlik. Nazirlər neçə gündür buradadır biz. Sizi görürüz, gəlir. Fəxr edirik. Çox sağ olun. Bilirik ki, belə prezidentimiz var. Çox sağ olun. Xalqını sevən, xalqının arxasında belə möhkəm dayana. Çox gürur duyuruq. Mən hesab edirəm ki, indi bərpa işləri tezliklə başlamalıdır. Belə vəsait də ayrılacaq. Artıq cənab prezident, layihələr var. Layihələr həm Zaqatala zonasında olan zəlzələrdən, həm də Kürəraz zonasında olanlardan hazır layihələrimiz var. Ona görə də sizin tapşırığınızdan təcili bunlar başlayacaq. İndi təbii fəlakət olur. Bizdə həm zəlzələ olub. İndi bir neçə il bundan əvvəl Zaqatala Qax rayonlarında burada minlərlə ev dağılmışdır. O zəlzələrin fəsadlarını biz aradan qaldırdıq. Daşqın olub, minlərlə evi su basmışdı bir neçə il bundan əvvəl. Orada da lazımı tədbirlər görülmüşdür, dövlət vəsaiti hesabına bütün evlər yenidən tikildi, bərpa edildi. Ona görə bu zəlzələnin fəsadlarını da biz tezliklə aradan qaldıracaq. İnşallah. Mən gəlmişəm ki, bunu sizə şəxsən deyim ki, vətəndaşlar tam həmin olsunlar. Bir şey lazım işlər. Allah qorusun. Allah qorusun sizi. Allah qorusun. İşlərinizdə böyük müvəffəqiyyətlər arzusun. Uğurlar. Sağ olun. Sizlə görüşlərimiz çox olacaq. İnşallah. Amanlı rayonunda gözəl işlər bundan sonra da görürsünüz. İnanırıq. Gələcəyimizdən uğurlu olacaq, yaxşı olacaq. Sizin siyasət. İnşallah. Sayesinde. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Sağ olun.